bugünkü mövzumuz təbii ki, Avropada və daha dəqiqli Almaniyada təhsil barədədir. Almaniyada təhsil almaq hər kəsin məncə ən böyük arzusu olar, çünki yüksək səviyyədə təhsil verilir. Almaniyanın 400 universiteti var, yəni sizin seçiminiz çox böyükdür, istənilən universitetə qəbul olmaq şansınız var, əgər dil bilikləriniz varsa və oxumaq üçün həvəsiniz varsa, istəyiniz varsa, istək varsa, hər şey əldə oluna bilər. Öncə bu istəyiniz üçün nələr etməlisiniz, onu anlatmağa çalışım. Öncə dil bilikləri lazımdır, dediyim kimi. İngilis dilində əgər oxumaq istəyirsinizsə, siz mütləq TOEFL və yaxud IELTS-dan dərəcəniz olmalıdır, əlinizdə kağız olmalıdır ki, hansı balda imtihan vermişsiniz və bu qədər balınız var. Alman dilində isə heç olmasa C1 və yaxud C2 səviyyəsində dil biliyiniz olmalıdır. Öncə dil biliyiniz varsa, demək ki, bir çox qapılar üzünüzə açılacaq. Mart və oktyabr aylarında Almaniyada qəbul vaxtlarıdır. Universitetə və eyni zamanda magistraturaya siz seçiminizi edib, universitetlə əlaqə saxlayıb və eyni zamanda burada maddi çətinlik çəkməyəsiniz deyə. Çünki universitetlər bəli pulsuzdur, bir çox Avropa ölkələrində olduğu kimi. Hamısı pulsuzdur, amma yaşam pulsuz deyil. Ona görə də yaxşı olardı ki, öncədən stipendiya proqramlarına üz tutasınız. Stipendiya proqramlarından tapasınız özünüz üçün. Mən bu videonun altında linklər qoyacağım stipendiya proqramları ilə bağlı. Ən böyük stipendiya proqramı, ən böyük belə bir təşkilatlardan biri DAAD kimi tanıdığınız DAAD təşkilatıdır. O, Azərbaycanda da var. Ora müraciət edin öncə. Öncə stipendiya məsələnizi həll edin ki, burada çətinlik çəkməyəsiniz. Və başqa bir link də var. Orada siz özünüzə uyğun stipendiya seçə bilərsiniz. Bir çox ölkələrə aiddir. Çox rahatdır oradan stipendiya proqramı seçmək. Bu iki məsələni həll elədinizsə, deməli, çox rahatlıqla Almaniyada təhsil ala biləcəksiniz. Önəmli olan universiteti seçməkdir, dil biliyinizdir və stipendiya məsələsini həll etməkdir. Ondan sonra digər məsələlər həll olunandır. Başqa nəyi? Siz Avropaya gəldiyinizdə, universitetə daxil olduğunuzda ilk öncə Studium Collect deyə bir hazırlıq proqramından keçəcəksiniz. Bu, bir il davam edəcək. Bunsuz təəssüf ki, universitetə qəbul olmaq mümkün deyil. Studium Collect, artıq məktəb bitirən kimi siz artıq universitetə qəbul olmağınız üçün belə bir hazırlıq proqramı var. Onu orada oxuyacaqsınız. Əgər yaxşı oxudunuzsa, təbii ki, universitetə qəbul olacaqsınız. Hətta bu universitetin Studium Collect-ində oxudunuz, başqa bir universitetə də seçiminizi eləyə bilərsiniz. Yəni, hər bir rahatlıq var bu barədə, seçim rahatlığı var. Hansı sənədlər? Əslində, ən böyük rolu, təbii ki, dil bilikləriniz haqqında sertifikatlar o öz yerində. Önəmli rolu motivasiya məktubudur. Motivasiya məktubu çox önəmlidir. Universitet sizin haqqınızda məlumatı olur. Haqqınızda təsəvvürü daha doğrusu o motivasiya məktubundan alacaq. Sizin təhsil səviyyəniz, intellektual səviyyəniz, dünya baxışınız o motivasiya məktubundan məlum olacaq onlara. Ona görə də ciddi şəkildə çox maraqlı, qısa, amma maraqlı, orijinal bir motivasiya məktubu yazmağa çalışın və yaxud bu işdə professional olanlardan, mütəxəssislərdən məsləhət alın. Motivasiya məktubu çox önəmlidir, bunu unutmayın. Dediyim kimi, ingilis dilində də və alman dilində də təhsil ala bilərsiniz. Linkləri atacağım təbii ki. Bir də burada Almaniyada və ümumiyyətlə Avropada hər kəsin
işləmək həvəsi, stajı, onun təcrübəsi çox önəmlidir. Yaxşı olar ki, yuxarı siniflərdə və yaxud yay tətillərində və yaxud məktəbi bitirəndən sonra 3 ay, 5 ay, 1 ay heç olmasa hər hansı bir yerdə işləməyiniz sizə müsbət plus gətirəcək, sizin üçün müsbətdir. Bu almanlar üçün çox önəmlidir. Sizin əməksevərliyiniz. Sonra daha nələr? Stipendiya proqramlarını dedim sizə. Magistrlərdə eyni şərtlərdə elə bir fərq yoxdur. Qoyacağım o linklərdə magistrlər üçün də stipendiya proqramları olacaqdır. Və hər bir şəhərin, hər bir universitetin özünün də stipendiya proqramları olur. Oraya da müraciət edərsiniz. Əsas məsələ odur ki, universiteti müəyyənləşdirin və hansı peşəni seçəcəksiniz, onu müəyyənləşdirin, daha sonrası daha asan olacaq. Təbii ki, burada da kurslara gələ bilərsiniz, dil kurslarına gələ bilərsiniz, universitetlərin dil kursları ola bilir. Hər bir universitetin dil kursu var. Siz öncə dil kursuna gələcəksiniz. Berlin tərəflərdə dil kursları daha ucuzdur. Məsələn, Berlin Açıq Universitetində dil kursları var. Yəni, hər bir universitetin dil kurslarından faydalana bilərsiniz. Çox da baha deyil. Ayı 200-300 avro civarındadır. Siz oradan da faydalanıb bilərsiniz. Və yaxud da elə Azərbaycanda, Bakıda bu sizə daha ucuz bəlkə də başa gələr. Öz məsləhətinizdir. Orada oxuyub əlinizdə sənəd artıq hazır gələ bilərsiniz. Mən sizə uğurlar arzu edirəm. Bu il Azərbaycanda universitetlərə qəbul olanlar üçün uğurlar arzu edirəm onlara. Ümid edirəm ki, onlar gələcək təhsillərini Avropada almaq istəyəcəklər. Çünki Azərbaycandakı təhsil sistemi təəssüf ki, ürəyə çan vəziyyətdə deyil. Ona görə də hər birinizə uğurlar arzu edirəm. Önəmli olan istəyiniz olsun. İstəyi olandan sonra hər şey əldə edə biləcəksiniz. Hər birinizə uğurlar. Əgər suallarınız yaranarsa, mənə yaza bilərsiniz.